salamlıq edirəm böyük bir hərarətlə. Və xüsusilə xanımlarımızı ki, 3 gündən sonra onların günüdür, 8 mart olardı, təbrik edirəm. Və nə istəyirəm? Sadəcə olaraq mən çıxdım bir balaca əlavə edirəm. Biraz da gücləndirilmiş deyərlər, bəzi farklar. Burada seçki məsələsinə görə deyil ki, xanım xüsusilərdir. Köhnə cəfərçilərdən, Bişiran cəfərçilərdən əksəriyyəti seçkilərdə bir alaqda komissiyada iştirak ediblər və müəyyən qədər təcrübə yığırdılar yalnız. Odur ki, gələcəkdə seçki komissiyasının biz yaradanda lap ən yüksək səviyyədə indi inşallah ki, köçürəcəyik. Mən buna əminəm. Sonradakı Akif bəy bir sözü oldu ki, bəs kadr məsələsində. Onu da deyim ki, vallah və billah, bizim cəfəçilərdən əksəriyyəti yüksək səviyyəli iqtisadçılar. Sadəcə olaraq bir radikal, bizim radikal adlandırırlar, ancaq əslinə baxsan, ən demokrat partiyası. Biz radikal deyirik, biz sülh yoluyla əlimizə silah alıb qırmırıq kimisə, qan tökmürük. Radikal özləridir, radikal deməli iqtidar. Ancaq müxalifat sırf demokrat müxalifatdir. Müxalifat nə deməkdir? Fikir ayrılığı söhbətidir burada. Bəli, sən belə deyirsən, mən deyirəm belə və gözümdən görürəm ki, sənin nöqsanlar var, o nöqsanlar var, mən üzvə çırpıram. Ona görə də sən mənə basırsan içəri. Görünə səhərdir ki, bir, qısaca bir misal gətirəm. Jurnalistlər, neçə jurnalistlərimizi basırlar? Abla, niyə görə? Haq sözə görə. Cəfər kişinin evinə qumbara basıb, niyə görə 2 il kəsirlər? Bəli, nə var ki, istifa demişəm bələnçi hökumətə. Cəfər da, həzə elə bilər qumbara döyürlər, mən sən qan qalıyım. Bəli, çünki mənim dilim qumbara yox, atımdır, bombadır, dedim gələn, bu hakimiyyət. Və teşə mən döyürəm, bu mən sözü burada artıqdır, mən görürəm ki, doğrudan da burada o qədər şəxsiyyətlər var ki, və qeyri rayonlardan da, həmişə mən görmüşəm, irəlidə gedənləri də necə deyərlər, öz prinsipiallığı ilə özlərini necə deyərlər, təyin etməklə, göstərməklə. Hə, yəni, bizim kadrlarımız var. Var, ancaq ki, bu hər mütəxəssis doğrudan da yaxşı qeyd edilə bilər ki, öz üzərində yenidə işləməlidir. Gündəlik qəzetlərdən, gündəlik və imkan dairədə jurnallardan, geniş surətdə kitablardan, internetlərdən geniş istifadə etmək lazımdır. Birliyi artırmalıyıq biz daimə. Hətta, bax, misal gətirin, bizim burada oturanların arasında görkəmli professorumuz var. Valla inandırım, o da ki, gündəlik qəzetin, gündəlik internetdən istifadə eləməsə, o özündə o gücü bilməz. Və yaxud da ki, burada gözəl iqtisadçılarımız var, deyirlər ki, ay məndən kadr. Kadrlar, bu hazır kadrlardır ki, Nemət müəllim Əliyev, gözəl qüdrətli bir iqtisadçıdır. İlham Hüseynli, həm o da həm müəllim, həm iqtisadçıdır. Və şəxsən mənim özümdə 3 dənə diplom var. Baykuşdur, mən nə bilim, Siyavuşdur, Novruzov. Baykuş deyir, səyavuş deyir. Mən ona baykuş deyirəm. Çünki görünətlərdir, indi deyib ki, o vaxtı Vəkislav Mikhailoviç Molotovun şəxsi mətbəxindən kakletləri oğrayıb, paylayıb nidaçılara. Ki, patladmaq istəyir ki, göyək ki, burada. Adlarını da qoydu ki, nidaçılara. Bu nə qədər bir şərəfsiz, nə qədər bir bu, bir savadlığın dərəcəsinə bax. Kakletl deyə bilmir, kaklet deyir. Gör bizə kimlər rəhbərlik edir. Rusiyanın səfiri gör kimdir. Əşir, sən get Mahmudu yaz, balam, get oyun, bu oyuna get. Sən, səndən səfir çıxar. Və əlbəttə təbii şeydir ki, əlbəttə səfir xalqımızın xeyrini işləməz. Və ancaq bələncə onu vəzifəyə qoyan adamların xeyrini işləyir. Bəlkə oxudurlar, çiftlərdə xubasına fikirdir. Bəlkə çox emosional danışıram, ancaq valla bu faktlar danışır. İqtisadçılar kimlərdir?
İndi bank müdürü indi yatır biri. Türlü miqdarda soyub tallayıb, indi özdəki paylaşdırıb MT-nin sədri ilə, generalları ilə. İndi də ki, yatır. Güvəyə ki, bunların varidatını aldılar. Kimə getdi? Gəldi prezident ailəsinə. Xalqa getdi bəyə. Banka qayıtdı. Yox. Bu pullar hamısı gedir xarici ölkələrdən ölkələr, hər şey investisiya qoyur, xüsusi deməli, zavodlar, xüsusi fabrikalar və s. və s. və s. Bunlarda millətin özündə, ölkəmizdə pul qalmıyır. Dolların qiyməti niyə görə qalxır? Bu suyun surətdə indi həqiqətən də Mehmet müəllim çox düzgün qeyd elədi ki, suyun surətdə bu böhran yaranır bizdə. Bizim neft ölkəsi kimi, qaz ölkəsi kimi.